Mayın 27-sində Ukrayna prezidenti Vladimir Zelenski Madriddə səfəri zamanı Kral 6-cı Filip, eləcə də ölkənin baş naziri Pedro Sançeslə görüşəcək və onunla ikitərəfli təhlükəsizlik sazişi imzalayacaq. Bura geniş çeşiddə hərbi texnikanın, o cümlədən Patriot raketlərinin yeni partiyasının, 19 Leopard 2A4 tankının, eləcə də İspaniyada istehsal olunan çox sayda materialların tədarükü daxildir. İyunun 30-dan əvvəl Ukraynaya bəzi silahların, o cümlədən raket və tankların göndərilə biləcəyi gözlənilir. Zelenski mayın 17-sində İspaniyaya səfər etməyi planlaşdırırdı, lakin səfəri ləğv etmək məcburiyyətində qalıb. Sançeslə imzalamaq istədiyi təhlükəsizlik sazişi Kiyevin Almaniya və İtaliyada daxil olmaqla bir sıra digər ölkələrlə artıq imzaladığı müqaviləyə bənzəyir. Bu, Ukraynaya uzunmüddətli hərbi dəstəyi təmin etmək məqsədi daşıyır.